Erməni vəkil Rafi Aslanyanın Azərbaycanın dünya səviyyəsində keyfiyyətinə görə təqdir olunan basarkeçər şərabı ilə bağlı sözləri Ermənistan ictimaiyyətini narahat edib. Global Info.az məlumat verir ki, Aslanyan şərabın adı və üzərində təsvir olunan xəritəyə diqqət çəkib. Erməni vəkil, basarkeçərin dünya səviyyəsində tanınmasına diqqət çəkib, xəritədə bizim Geqarkunik bölgəsi təsvir edilib. Üzərindəki ərazilərimizin adları Azərbaycan adları ilə qeyd olunub. Onlar buranı Qərbi Azərbaycan adlandırırlar və dünyaya belə təqdim edirlər. Ərazi Sevan gölü ətrafıdır. Orada hətta mənim doğulduğum Martuninin adı belə başqa cür verilib. Sözü gedən şərab Asiya və Amerika bazarlarında geniş satılır. Maraqlıdır ki, bu ermənilərin basarkeçər şərabı ilə bağlı ilk narahatlığı deyil. 2020-ci ildə də sözü gedən şərabın görüntüsü Ermənistan Kivdə yayılmış və narazılıqla qarşılanmışdı. İranda ixtişaşlar nəticəsində çox sayda təhlükəsizlik qüvvəsi əməkdaşının ölümü ilə bağlı 3 günlük matəm elan edilib. Bu haqda Tasnim məlumat yayıb. İran prezidenti vətənin əziz övladlarının itkisindən dərin kədər hissi keçirərək Nazirlər Kabineti ilə birlikdə şəhidlərin matəminə qatılır və əziz İran xalqını bazar ertəsi günü keçiriləcək milli müqavimət yürüşünə dəvət edir, məlumatda bildirilib.